15 iyul 2016-cı il. İstanbulda və Ankarada axşam saatlarında hərəkətli anların yaşandığını hiss edən əhali uzun müddət nələrin baş verdiyini bilmədi. Türkiyə Respublikası Silahlı Qüvvələri Baş Qərargah rəisi Hulusi Akar və ordunun komanda heyətinə daxil olan bəzi generallar, eləcə də prezidentin baş katibi əsir alındı və elə həmin vaxtdan Ankaranın səmalarında qırıcılar uçmağa başladı. Ardınca İstanbulda və Ankarada tankların küçələrə çıxması və nəqliyyatın əsas axın istiqamətlərinin bağlanması əmri verildi. İnsanlar isə nələrin olub bitdiyini çaşqınlıqla izləyirdi. Əhali baş verən hadisələrin çevriliş olduğunu və hadisələrin ciddiyyətini dönəmin baş naziri Binəli Yıldırımın açıqlaması ilə öyrənmiş oldu. Baş nazir verdiyi açıqlamada əmrin biriləri tərəfindən verildiyini və dövlətə, xalqa yönəlik hər hansı bir əməliyyata izin verilməyəcəyini bildirdi. Tarixin çətin günlərindən qələbələrlə çıxmış qardaş Türkiyə xalqı olayları anlamış və sosial mediyadan çevrilişə qarşı olduqlarını bildirdilər. Axı Türkiyə sosial, iqtisadi, hərbi, eləcə də beynəlxalq arenada yüksəliş dövrünü yaşayır və xalq da bunu görür və dövlətini dəstəkləməyə hazır olduqlarını bildirdi. Gecə yarısında çevrilişə cəhd edənlər əməliyyata başladılar. 10 dəqiqə sonra ölkənin Ali Baş Komandanı Rəcəb Tayyip Erdoğan İstanbul Hava Limanına gəldi və yerli kanalların birindən tarixi açıqlamasını edərək xalqı dövlətin gələcəyi üçün demokratik idarə etməni əngəlləməyə çalışanlara qarşı çıxmaları dövlətin müdafiəsi üçün meydanlara gəlməsinə səslədi. Yönelik bu hərəkətə qarşı millətimizi illərimizin meydanlarına dəvət ediyorum. Havalimanlarına dəvət ediyorum və millətcə meydanlarda, havalimanında toplanalım və bunların o azınlık qrubu tanklarıyla, toplarıyla gəlsinlər. Nə yapacaklarsa halka orada yapsınlar. Halkın gücünün üstünde bir güç ben tanımadım bugüne kadar. Dövlət başçısının açıqlamalarından dərhal sonra TRT-nin binası ələ keçirildi və məşhur müraciət elan edildi. Hiçbir ayrım yapılmaksızın tüm vatandaşlarımızın ifade özgürlüğü, mülkiyet hakkı, evrensel temel hak ve hürriyeti yurtta sulh konseyinin təminatı altındadır. Lakin Türkiyə xalqı yalnız Ali Baş Komandanın əmrlərini yerinə yetirərək atılan bombalara, güllələrə, insanların üzərinə sürülən tanklara baxmayaraq xalqa, dövlətə və dövlətçiliyə qarşı gələnlərlə mübarizələrini davam etdirdilər. Bayrağına, millətinə, vətəninə sahib çıxmağı bacaran Türkiyə xalqı özlərinin təbirincə desək, FETÖ ilanının bir canı vardı, onu da bu millət aldı. İnancı ilə ölkə üzərindəki qara buludları dəf etməyə bacardı. Qardaş Türk xalqının dirənişi və beynəlxalq aləmin xalq tərəfindən seçilən hökuməti dəstəkləməsi, qiyamçı hərbçilərin Türkiyəni zəiflətmək və hərbi xunta yaratmaq istəyini heçə indirdi. Təəssüf ki, bu xainlərə qarşı dirəniş zamanı Türk xalqı çox böyük itkilər verdi. Həmin gün canını vətənə sipər edən, demokratiya uğrunda mübarizə aparan 249 qəhrəman şəhid oldu. 2301 nəfər ağır yaralandı. Xalq iradəsini ortaya qoyaraq milli birlik şəklində mübarizədən üzü ağ çıxmağı bacardı. 15 iyulda həlak olanların xatirəsinə paytaxt Ankarada abidə ucaldılıb. Abidənin açılış mərasimində Prezident Rəcəb Tayyip Erdoğan həmin gün şəhid olanları anaraq onlar haqqında bu fikirləri bildirmişdi. Onların əlində inamdan başqa heç nə olmayıb. Ancaq onlar təyyarə və tankları dayandırmağı bacardılar. Biz şəhidlərimizi torpağa tapşırsaq da qəlbimizdə daim yaşayacaqlar. Çevrilişin təşkilatçıları isə təkrar-təkrar ölə-ölə həbsxana divarları arasında sürüyəcəklər. Hadisədən az sonra bütün Türk dünyası başda Azərbaycan olmaqla eyni zamanda Türkiyə qüdrətini fəxrlə qəbul edən müttəfiq dövlətlər başda Pakistan olmaqla Türkiyənin konstitusiyasına, demokratiyasına qarşı yönəlmiş bu cinayəti qətiyyətlə pislədi. Türkiyə xalqı və hakimiyyətinin birliyini nümayiş etdirərək çevriliş cəhdinin qarşısının alınması istiqamətində həyata keçirilmiş qəti tədbirləri alqışladı. Bu gün də Türkiyə dövləti və xalqı PKK, IŞİD, FETÖ kimi terror təşkilatlarının hədəfindədir. Lakin bu qara qüvvələrin qara niyyətləri Türkiyə xalqının birliyini poza bilməyəcəyi inancındayıq. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın apardığı xarici və daxili siyasəti ilə artıq dünyada Türkiyənin yeri məlumdur. Bütün geosiyasi proseslərdə heç bir dövlət Türkiyənin icazəsi olmadan bir addım belə ata bilmir. Son olaraq, Türkiyə Silahlı Qüvvələrinin terror təşkilatlarına qarşı apardığı bütün əməliyyatları qardaş ölkə olaraq hər zaman dəstəklədiyimizi bildiririk. Yaşasın bir millət, iki dövlət, Türkiyə, Azərbaycan.